Və görürsən, ən çox napisliklərdən, qardaşlarda olan napisliklərdən biri də məclislərdə, yəni oturanda, haradasa, çay içəndə, oturanda, qardaşlardan yığışanda Allahı zikr etməyib qalxmaq. Allahı zikr etməyib qalxmaq. Bu çox təhlükəlidir, qardaşlar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o məclisdə ki, Allah Taala zikr olunmayacaq, o məclis qiyamət günü həsrət və ya peşmançılıq içində olacaq. Belə. Yəni, nəinki bizdə bu yoxdur, hətta bizdə əksinə məclislərdə o qardaşlar ki, yığılışır, oturur bir yerə, görürsən, məclis çevrilir qeybətə, çevrilir boş-boş danışmağa, çevrilir nəmmamlığa, çevrilir mənasız, faydası olmayan şeylərə. Bu çox təhlükədir. Nəyə görə təhlükədir? Çünki bilirik ki, əməllərin içərisində, qardaşlar, var sənin lehivə olan, var sənin əleyhivə olan, var mübah. Nə lehivə olan, nə əleyhivə olan əməllərdə. Misal üçün, ibadət etmək sənin lehivədir qiyamət günü. Lehivədir. Günah işlətmək qiyamət günü əleyhivədir. Amma mübah, məsələn, idman eləmək və ya yemək yemək, bunlar mübahdır. Nə lehivədir, nə əleyhivədir qiyamət günü. Amma sözlərdə, dildə, alimlər deyir, dildə mübah hissəsi yoxdur, qardaşlar. Dildə mübah hissəsi yoxdur, mübah tərəfi yoxdur. Yəni, nə danışırsansa, ya lehivədir, ya əleyhivədir qiyamət günü. Nə danışırsansa, təsəvvür edin, ya qiyamət günü lehivə olacaq, ya da əleyhivə olacaq. Mübah hissəsi yoxdur. Ona görə sən təsəvvür elə, müsəlman necə riayət etməlidir danışqına. Yəni, elə kəlmə danışmalıdır ki, xeyr olsun. Xeyr olmasa, əleyhivədir. Məhz buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim Allaha və Rəsuluna iman gətirib, Allaha və qiyamət gününə iman gətiribsə, neynəsin? Fəliyəqul xeyran əvli yasmud. Ya xeyr desin, ya da sussun. Deməli ki, xeyr deməsə, susmağı məsləhətdir. Çünki susmasa, əleyhinədir. Çünki xeyrdən başqa nə danışdırsa, əleyhivədir sənin. Ona görə, bax, buna riayət eləmək lazım, qardaşlar. Buna riayət eləmək lazım. Həmçin, başqa bir tərəfdən. Allah subhanəhu və tə'alə bildirib bizə öz kitabında ki, Mə yəlfizu min qavlin illə lədeyhi raqibun ətid. Elə bir söz yoxdur ki, onu tələffüz eləyəsən, onu yazanlar olmasın. Yazanlar olmasın. Bu təhlükədir. Yəni, sən ağzından nə kəlmə çıxırsa, hamısı yazılır və bir gün qoyulacaq səni qarşıba. Və həmçin buyurur Allah subhanəhu və tə'alə, وَإِنَّ عَلَيْكُمْ لَحَافِذِينَ Onların üzərində nəzarətçilər var. كِرَامًا كَاتِبِينَ Çox hürmətli, onların etdiklərini yazırlar. كِرَامًا كَاتِبِينَ Və ona görə, bu ilk çatdırmaq istədiyim nəsiyyətim idi. Yəni, ilk növbədə özümə sorum hər birinizə. Bu çox təhlükədir. İnsan gərək nə gəlir danışmasın. Ya xeyr danışsın və ya sussun. İxlasla.com saytı tərəfindən təqdim olundu.